Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Daxili kredit və nağd formasında tək şəxsiyyət vəsiqəsi ilə satılan bir 3 otaqlı həyət evi çəkib təqdim edəcəm. Tək şəxsiyyət vəsiqəsi, daxili kredit, ilkin ödəniş 30 min manat. Deməli, daxil oluruq evimizə. Ev yerləşir Xırdalanda. Deməli, Ağ Parkın arxası Azbentonit adlanan bir ərazidə. Belə balaca bir həyəti var. Kürsülüdür, 3 otaqlıdır, tam qoşadaşdır dörd bir tərəfi. Çaşıb deyəcəkdim tam mülkiyyətdir. Sənəd bələdiyyə sənədidir. 3 otaqlı. Evin ümumi satış qiyməti 55 min manatdır. İlkin ödəniş 30 min ödəyirsiniz. Yerdə qalan 30 min manatı aylıq 700 manat ödəmə şərti ilə. Tam təmirli 3 otaq. Deməli, qonaq otağını gördünüz. Burada bizim mətbəx, 2 dənə iri yataq otağı və burada bizim sanuzelimiz. Xırdalanın hündürü və quru bir ərazidir. Bu evi nağd formada da ala bilərsiniz. Nağd alsanız 55 min manat. Real alıcı endirimi olacaq. Daxili kredit almaq istəsəniz minimum 30 min ödəyirsiniz. Məbləğ 60 min manat. Yerdə qalan 30 mini aylıq 700 manat ödəmə şərti ilə. Baxmaq istəsəniz bizim orada əlaqə nömrəmiz var. Zəng edib əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Vaxtları bizə üçün çox sağ olun.